Ve siz de göreceğiz ki kino çok gülmeli. Ve çok gülmeli momentler oldu. Biz epizoda orada çekildi. Biz yani 6'ya kadar her biz gülmüştü. Her salı ala çekilmişik. Alınmayan kadrlar hemşe var. Yani texniki, yani bu texnikadır. Hal-hazırda yani deyə bilməzsiniz ki, burada bir 10 dənə kameradan hansı alınmayıb. Hansı alınmayıb 100%. Yəni filmdə daha çox olur belə şeylər. Alınmayanlar da var. Əsas alınanlar çoxdur. Alınıb ki, bugün buradayım. İlk epizodda çəkmişəm. Bu birisi Ulduzlar Toplusu idi deyə orada çəkilmək lazım idi. Həmin vaxt mən başqa filmdə oynuyordum deyə burada da gəlib oynamışam. Maraqlı nə idi? Mənim olan yerə söz yazılmamışdı. Hə, o sözlər nə indi görəcəksiniz danışıq, onlar yerində həll olunub. Mən bir müəllif kimi, bir rejissor kimi, həm filmin baş prodüseri kimi mənə demək biraz düşməz. Onu gələk tamaşaçılar düşün məncə. Biz çalışmışıq ki, maksimum keyfiyyətli, maksimum bəyənəcək bir iş qoyaq ortaya. Amma nə qədər uğurlu olacaq, nə qədər bəyənəcək onu biz deyə bilməliyik. Ağa, bu qəyyanı kömürlü kim dəyişəcək? Hey! Deməli, bu film öz təqdimatı ilə yeni bir, necə deyərlər, planka qoydu. Elə bir məkanda... Təqdimatı ilə yoxsa film olaraq? Film olaraq zaten artık belli. Bir de dəvətnamələri maraqlıydı. Dəvətnamələri, təqdimatın tərzi falan her şey en yüksek seviyedeydi. Ve dediğim gibi qonaqlara kəkliyotu göndermişler dəvətnamə olarak. Ben teaserını izledim, çok beğendim. Orada benim aziz dostum da çekilip, çok dostum orada çekilip. Burada Məcidi de gördüm. Arıqla biraz. Lazımdır artık. Ama aktörler çok yaxşıdır, birbirine tam uyğundu yani. Kamran Ağabalayev, son filmlerin ulduzu.